Azərbaycanda ilk dəfə keçiriləcək Nəsimi Şeir, İncəsənət və Mədəniyyət Festivalı çərçivəsində Bakıda və şairin doğma diyarı Şamaxıda müxtəlif proqramlar təşkil olunacaq. Heydər Əliyev Fondunun təşkilatçılığı və Mədəniyyət Nazirliyinin dəstəyi ilə sentyabrın 27-30-unda reallaşdırılacaq festival proqramı üzrə məşqlərə start verilib. Gördüyünüz bu kadrlar Nəsimi Festivalı çərçivəsində təşkil olunmuş Dance Ability İnklüziv Rəqs Ustad dərslərinin məşqlərindəndir. 1987-ci ildə ilk dəfə Amerika Birləşmiş Ştatlarında qurulan bu rəqs bədən və ruhun araşdırılmasına, özünü fərd olaraq ifadə etməyə, insanlar arasında əlaqənin hiss olunmasına, ünsiyyət üçün müxtəlif vasitələrlə tanışlığa imkan verir. Dance Ability istər peşəkar, istər daha az təcrübəli, istər fiziki imkanları məhdud olan və olmayan hər kəsə açıq, özünə məxsus rəqs metodologiyasıdır. Dance Ability-yə başlayandan sonra artıq özümü sanki tanımağa daha çox başladım. Bədənimi, yeni hərəkətlər, yeni insanlar, fərqli-fərqli insanlar gördüm. Yəni, qıraqdan baxıb da başa düşməyəcək, amma içlərində yəni, o qədər şeylər var ki, onları buraxmaq istəyirlər və bu rəqslə insan sözlə deyə bilməyəcək emosiyaları bədənlə deyir. 18 yaşından yuxarı, fərqli məsləyi olan hər kəsin qatıla biləcəyi rəqslərdə fiziki imkanları məhdud şəxslər də iştirak edirlər. Facebook səhifəsində gördüm, qeydiyyatdan keçdim. Birinci dəfədir belə bir layihədə iştirak edirəm. Çox xoşuma gəldi, ayrı seçkili yoxdur. Bütün insanların eyni arada olmağı, yəni fiziki məhdudiyyəti olan və fiziki məhdudiyyətli olmayan insanların bir arada olmağı, yəni mənim diqqətimi çəkdi. İştirakçılar çox fərqlidir və hər kəsin fərqli bacarığı və yaxud fərqli həyat tərzləri var və onlar ünsiyyət qurduqca hərəkət vasitəsilə empati hissi deməli qurulur. Festival çərçivəsində təşkil olmuş dərslər, bizim 8 dərsimiz var və ən sonda, sentyabrın sonunda biz Dəniz Kənarı Milli Parkda bir kompozisiya quracaq. Ustad dərsləri sentyabrın 25-nə dək Daş Salnamə Muzeyində keçiriləcək 3 həftəlik təlimlər nəticəsində ərsəyə gələcək çıxışda həm sağlam, həm fiziki imkanları məhdud şəxslər bir araya gələrək rəqs və hərəkətlə özlərini ifadə etmək sevincini paylaşacaqlar. Bədən dili vasitəsilə bir-biri ilə ünsiyyət yaradacaqlar. Sentyabrın 29-unda nümayiş olunacaq rəqs tamaşa Bakı bulvarına Nəsiminin insanda ali və kamil bir məxluq görmək fəlsəfəsinin ruhunu gətirəcək. Bu günlərdə həmçinin Bakı Media Mərkəzi binasında məşqlər gedir. Ey şəkərlə Sentyabrın 30-unda festivalın bağlanışı zamanı Bakı Media Mərkəzində tamaşaçılara İmadəddin Nəsiminin şeirlərindən ibarət ədəbi musiqili kompozisiya təqdim ediləcək. Ülkər Sarıyeva, Sərxandaş Dəmirov, Carçı.